Ukrayna hükümetinde ciddi değişiklikler gözlənilir. RTV'nin məlumatına göre bunu Rai 1 telekanalına Prezident Volodymyr Zelenski deyib. O deyib ki, islahatlar hakimiyyətin bütün təbəqələrini əhatə edəcək. Zelenskinin sözlerine göre, yaxın vaxtlarda ordunun baş qərargah rəisi Valeri Zaluzhny istifaya göndəriləcək. Lakin o, bu qərarın fikir aylıqları ilə əlaqəsi olmadığını söyləyib. Onlar arasındakı narazılıqlar ötən ilin sonundan başlayıb. Tərəflər konkret olarak müharibə strategiyası, eləcə də səfərbərlik məsələsində ortaq məxrəcə gələ bilmir. Qeyd edək ki, 51 yaşlı Valeri Zaluzhny cəmiyyətdə böyük nüfuza malikdir.